Salam, hörmətli tamaşaçılar. Efirdə Xalq Seçir, studiyada Füzuli İsmailovdur. Qeydə alınmış prezidentliyə namizədlərin təşviqatı üçün ödənişsiz efir vaxtıdır. Mərkəzi Seçki Komissiyasının qərarı ilə keçirilmiş püşkatmaya uyğun olaraq söz vermə arzılığı üzrə namizədlər və ya namizədin səlahiyyətli nümayəndəsi vəkili bugünkü dərin masada iştirak edirlər. Tamaşaçıların nəzərinə bir daha çatdırıram ki, hər həftə qeydə alınmış 10 namizədə ictimai teleradioda 6 saat ödənişsiz efir vaxtı ayrılıb. Hər dəfə 1 saat olmaqla, hər həftənin tək günləri saat 21-də ictimai radioda, cüt günləri saat 19-da ictimai televiziyada prezidentliyə namizədlər üçün dərimi masalar təşkil olunur. Hər dairə masada hər namizədin təşviqatına 6 dəqiqə düşür. Bu məqamda dərin masa iştirakçılarının diqqətini bir daha Seçki Məcəlləsinin 88-ci maddəsinə çəkmək istəyirəm. Maddənin tələblərini təkrar diqqətinizə çatdırıram. Kütləvi informasiya vasitələrində, yayılan çıxışlarda və təşviqat materiallarında vətəndaşların şərəf və ləyaqətini təhqir edən mülahizələr, sosial, irqi, milli, dini, nifrət və düşmənçilik yaradan təşviqat formasından sui-istifadə, hakimiyyətin zorla ələ keçirməsinə, konstitusiya quruluşunun zorla dəyişdirilməsinə və dövlətin ərazi bütövlüyünün pozulmasına çağırışlar, habelə əqli mülkiyyət haqqında qanunvericiliyin pozulmasına səbəb olan təşviqat qadağandır. Bu, Azərbaycan qanunvericiliyinə uyğun olaraq məsuliyyət yaradır. Bir daha hər birinizi salamlayıram, hörmətli dəyərli masa iştirakçılar və tamaşaçılarımız. İndi isə püşkatma arzılığına uyğun olaraq sözü verirəm namizədliyi öz təşəbbüsü ilə irəli sürülmüş Zahid Oruca. Buyurun. Əziz həmvətənlər, iki gün öncə bu efirdə baş vermiş qeyri-mədəni davranışlara görə iki şəxsin, Hafiz Acıyevin və Cəmil Həsənlinin Azərbaycan xalqından üzr istəməsini tələb edirəm. Vaxtımı saxlayıram. Zahid Oruc, sizin 5 dəqiqə 48 saniyə vaxtınız qalıb. İndi isə sıra prezidentliyə qeydə alınmış namizəd İlham Əliyevin səlahiyyətli nümayəndəsi Siyavuş Novruzoğlu'dur. Buyurun. Axşamınız xeyir olsun, əziz seçicilər. Təşviqat kampaniyası ayın 16-sından başlayıbdır. Yeni Azərbaycan Partiyası ölkəmizin kənd və rayonlarında mindən artıq görüşlər keçiribdir və bu görüşlər davam olunur. Və keçirilən görüşlərdə bütün seçicilər bir fikri ifadə edirlər ki, Heydər Əliyev siyasətinin davamlılığı və bugün güclü Azərbaycanın təminatçısı İlham Əliyevə yeşdilliklə səs verəcəklər. Və mən də Zahid müəllimin dediyi fikrin tərəfdarıyam ki, seçiciyə olan hörmətsizlik aradan qalxmalıdır. Sivil davranış qaydası ilə siyasi debatların aparılmasına üstünlük verilməlidir və buna görə də hər iki namizəd Azərbaycan seçicisindən üzr istəməlidir. Saxlayın. Siyavuş Novruzov, sizin 5 dəqiqə 13 saniyə vaxtınız qalır. Qeydə almış prezidentliyə namizəd İqbal Ağazadə. Buyurun. Axşamınız xeyir, hörmətli televiziya tamaşaçıları, möhtərəm seçicilər. Mən bugün Azərbaycanın kənd rayonlarında olan problemlər və bizim bu problemlərin həllinə öz münasibətimizi və konsepsiyamızı açıqlamaq istəyirəm. Niyə kənd rayonlarının seçicilərini və orada yaşayan vətəndaşlarımızın problemləri bu dərəcədə layiqdə şəkildə qabardılır. Sadə səbəbi var, çünki Azərbaycan əhalisinin böyük bir qismi kənd rayonlarında yaşayır və ölkəmiz aqrar sektorlu ölkədir. Təəssüf olsun ki, ölkə tək sektorlu inkişaf mərhələsinə qədəm qoyub və ölkənin ixracat potensialının 95% neft və neft məhsullarından ibarətdir. Ölkənin aqrar sektorunun inkişafı bütövlükdə yaddan çıxıb. Bugün Azərbaycanın kənd rayonlarında yaşayan insanlarımızın çoxsaylı problemi var. Bugün nə qədər iddia olunsa da ki, Azərbaycan rayonları, bölgələri sürətlə inkişaf edir, sadə bir misal, büdcədən olan sadə bir misal bunun tamamilə alt-üst edir. Bugün Azərbaycanda dövlət büdcəsindən təkcə Abşeron rayonu istisna olmaqla bütün rayonlar, kənd rayonlarının hamısı ən az 68, ən yuxarı isə 98% dotasiya alır və hamısı mərkəzləşdirilmiş qaydada neft sektorundan daxil olan, büdcəyə daxil olan vəsaitlərin hesabına dolandırılır, onlara yardımlar edilir. Azərbaycanın kənd rayonlarında insanlarımızın vəziyyəti olduqca ağırdır. Əli iş tutan, qabiliyyəti olan, savad olan, təhsil olan ya mərkəzə, ya Azərbaycanın kənara üz tutur. Bugün kənd rayonlarında yaşayan insanlarımızın böyük əksəriyyətinin 90%-nin banklara küllü miqdarda borçları var. Evlərini, maşınlarını, ev əşyalarını girov qoyan nə qədər insanlar var. Ailə münasibətlərinə daxil olarkən toylarda insanlarımızın hamısı cehizlərini, qızlara verdikləri cehizlərin hamısını demək olar ki, kreditdən götürür və sonra o kreditin ödənilməsi istiqamətində nə qədər çətinliklər çəkirlər. Onların hamısı banklara borclu düşür və əmlakları çox vaxt əlinə alınır. Bütün bunların hamısını biz yaşayırıq, hamısını görürük və çox təəssüflər olsun ki, kəndli əkdiyi
məhsulu bazara çıxara bilmir. Kombaynlar, texnikalar hamısı inhisarda saxlanılır. Ayrı-ayrı adamların, fermerlərin, oliqarxların və hökumət nümayəndələrinin yerlərdə olan fermalarının və fermer təsərrüfatlarının saxlanılmasına yönəldilir. Bugün hər biriniz yaşadığınız kənddə, əyalətdə iri təsərrüfatların hamısının məmurlara məxsus olduğunu şahidisiniz. Hansı birinizin burada böyük fermer təsərrüfatınız var? Hansı bir kəndli birləşərək böyük bir kəndli təsərrüfatı yarada bilib? Siz bütün bunların hamısını görürsünüz. Bugün taxıl əkəndə, kartof əkəndə, pambıq əkəndə, üzüm əkəndə məhsulunu bazara çıxara bilirmi? Bugün kartof əkib də onu əkdiyi qiymətə, hətta onun üzərinə gələn maya dəyərinə görə bazarlara çıxartmağa imkan verilmir. Bugün soğanlar əkilmiş Beyləqan, Ağdam, Bərdə istiqamətində soğanı bazara çıxara bilməyən bir kəndli varsa, Azərbaycanın həmin bölgəsində yaşayan insanları sabah şəhərə axınmayıb, başqa yerlərə getməyib, yerdə hansı təsərrüfatla məşğul olsunlar və nədən ötürü məşğul olsunlar. Bütün bunların hamısını nəzərə alaraq ilk növbədə biz Azərbaycanın aqrar sektora dönməsi üçün əlimizdə olan imkanların hamısını səfərbər edəcəyik. Bunun üçün ilk növbədə investisiya qoyulan sahələrin hamısı elə bir siyasətlə həyata keçiriləcək ki, hər manat 3 ildən sonra 10 qəpik ən azı dövlət büdcəsinə gəlir gətirsin. Bugün investisiya 8 milyarda qədər vəsait qoyulur. Keçən 10 il ərzində onların biri 1 manat belə gəlir gətirməyib. Bugün bütün investisiya sahələrinin hamısında sabah amortizasiya xərcləri tələb olunan sahələr maliyyələşdirilir. Siz yolların qırağında çəkilən hasarları da görürsünüz. Gələn icra hakimlərinin hamısı təsərrüfatına və yaxud özünün biznesinə uyğun olaraq yol qıraqlarına çəkilən hasarları, daşların, üzlüklərin dəyişdirilməsi, binaların fasad hissələrinin dəyişdirilməsi prosesindən ancaq pul qazanır, vizual gözəlliklər yaradırlar. Amma o vizual gözəlliklərin içərisində hansı insan necə yaşayır, o insanın dəyəri nə qədərdir bilinmir. Bugün kənd rayonlarında yaşayan insanların maaşları olduqca, pensiyaları olduqca aşağıdır. 125-130 manat miqdarında kolxozda, savxozda, birlik təsərrüfatlarında ömrü boyu çalışmış insanlar bugün 125-130 manat vəsait alır. Necə yaşasın ondan? İldə 10% artırırıq deyə hakimiyyət hər seçkidə sizə vəd verir. Pensiyaların baza hissəsi 50 manat olmuş olsaydı və keçən 20 il ərzində cəmi hər il 10% artırılsaydı, bugün ən az pensiya alan 305 manat pensiyalardır. Bugün ən az pensiya alan 120-125 manat pensiyalardır. Bugün minimum əmək haqqının miqdarı 105 manatdır. Necə yaşasın insanlar bundan? Və kənd rayonlarından qaçan insanlar Azərbaycanın milli təhlükəsizliyinin coğrafi prinsipinə, demografik vəziyyətə olduqca ciddi ziyan vurur. Təbii ki, Azərbaycanın kənd rayonlarını ayağa qaldırmaq üçün ilk növbədə investisiyalar regional istiqamətlərdə sərf olunmalıdır və regional istiqamətdə Azərbaycanın problemlərinin həlli və insanlarımızın yerində qalması, insanlarımızın süni şəhərləşmə prosesində iştirak etməməsi üçün Azərbaycan kəndlisinə sahib çıxmaq lazımdır. O, bazara məhsulunu çıxarda bilməlidir, əkməlidir, becərməlidir və onun sifarişində dövlət həyata keçirməlidir, onun xaricə ixracını dövlət təşkil etməyi bacarmalıdır. Sabah saat 12-dən 2-yə qədər Aksdafa rayonunda seçicilərlə görüşümdür. Mən bütün Aksdafalıları salamlayıram və sabah 12-də mərkəzi stadionda onlarla görüşə bütün Aksdafalıları dəvət edirəm. Aksdafanın problemlərindən, orada regionda bizim görəcəyimiz işlərlə bağlı seçicilərimizə də ciddi məlumat verəcəyik. Mən oradakı təqaüdçüləri, gəncləri, işsizləri, müəllimləri, həkimləri, bütün peşə sahiblərini, orta məmur təbəqəsini, hamısını bu mitinqdə görmək istəyirəm. Hamısı ilə təmasda açıq Aksdafanın problemini, regionun problemini danışmaq istəyirəm və bizim hakimiyyətə gələcəyimiz təqdirdə bu problemləri necə həll edəcəyik, sizlərə bildirəcəm. Təşəkkür edirəm hamınıza. Ümid Partiyası tərəfindən namizədlik irəli sürülmüş İqbal Ağazadə üçün ayrılmış efir vaxtı bitdi. İndi isə qeydə alınmış prezidentliyə namizəd İlyas İsmailovun vəkili Mayıs Gülaliyev. Buyurun. Axşamınız xeyir, əziz seçicilər. Keçən dəfəki debatda baş vermiş hadisədən sonra mən bir daha fəxr elədim ki, İlyas İsmailovun ləyaqəti qədər iddiası qədər ləyaqəti olan bir namizədin vəkiliyəm. Biz Yaşıllar Partiyası, İslam Partiyası və Ədalət Partiyası belə qərara gəldik ki, hər debatda nə qədər mümkünsə bizə verilmiş imkan daxilində bizim namizədin digər namizədlərdən əsas fərqini sizə çatdıraq. Əsas fərq də ondan ibarətdir ki, cəmiyyətdə mövcud olan problemləri sadalamaq çox asandır və onu diqqətə çatırmaq və bunun müqabilində namizədi xarakterizləmək çox asandır. Əsas məsələ bu
problemleri yaradan səbəbləri açıqlamaqdır. Sizin hamınıza, burada oturanlardan da qat-qat yaxşı bəllidir ki, cəmiyyətdə nələr baş verir. Sizin hamınıza bəllidir ki, kənd təsərrüfatı nə vəziyyətdədir, sənayi nə vəziyyətdədir, sizin hər bir ailəyə bəllidir ki, təhsilin səviyyəsi və səhiyyənin vəziyyəti necədir. Hamıya bəllidir ki, banklarda götürülən kreditlərin faizi nə qədərdir və onun qaytarılma mexanizmində siz nə qədər əziyyət çəkirsiniz. Yəni bunu sadalamaq o qədər də böyük hünər deyil. Əsas hünər məhz bu problemlərin haradan doğmasını cəmiyyətə çatdırmaq, bir canlı orqanizm kimi olan Azərbaycan cəmiyyətinin bu xəstəliklərinin əsas səbəbi nədən qaynaqlarını onu sizə çatdırmaqdır. Dayanırım. Mayıs Güləliyev, sizin 4 dəqiqə 32 saniyə vaxtınız qalır. Qeyd almış prezidentliyə namizəd Hafiz Hacıyev. Buyurun. Axşamınız xeyir, hörmətli Azərbaycan xalqı. Mən platformumdan danışmaq istirdim, lakin mənim həmkarlarım bugün məndən nəyə görəsə üzr istəməyi tələb edirlər. Amma mən elə bir qəbahat diləməmişəm ki, üzr istəyəm. Burada keçən səfərki teledebatda mən nə demişəm? Çalışmalım, Zahid müəllim, siz bilmirsiniz. Biz Həsən Cəmillə bir komandanın üzvü olmuşuq. Mən nazir olmuşam. Həsənli Cəmil dövlət müşaviri olubdur. Bizim hakimiyyətdə olanlar bu xalqa nə etdiyini siz bilmirsiniz. Mənim ürəyim yanır. Mən partlayıram. Mən niyə həqiqəti xalqıma çatdırmayayım ki, mən nədən ötərsə üzr istəməliyim. Mən nə dedim Cəmil müəllim? Bir söz demədim ki. Mən prosto dedim ki, Cəmil müəllim, mənim də qızım, sizin, mən də çox istəyirəm. Sizin uşağınız, bu bir qəbahət zatdır ki, bu da nəsə söhüşlə təhqir edəm ki, Cəmil müəllim də bugün bütün saytlarda onu səmmi şəkildə itiraf edibdir. Burada nə qəbahət var idi? Mən nəyə görə istəyirəm? Mən yanıram. Bizim hakimiyyətimizi devrində, Elçibəy hakimiyyəti devrində bu insanların, bu xalqa etdiyi zülümü məndən başqa, bəlkə bir neçə adamlar bilir. Mən indi sadalamaq istəyirəm. Cəmil müəllim özü də bəlkə bilər, səmmi də itiraf edir. Bir də şey deyim. Dağlıq Qarabağın azad edilməsində bizim qızlarımız, gəlinlərimiz bütün nişan üzüklərinə qədər hamısını gətdilər. Leyla Yunusovanın rəhbəriyi altında Müdafiə Nazirində bir fond yaradılmışdı. Yığverdilər ora. 8 ton yarım qızıl yığıldı. 8 ton yarım. 8 ton yarım qızıl necə oldu canım? Rəhmətli Əbülfəz Elçibəy 3-cü mərtəbədə müşavirədə nə dedi? Dedi, nə nədiniz o qızılları? İdi, nə nədir ay mənim gözəl xalqım? Mənə deyirsiniz ki, Hafiz Hacıyev kimlərisə təhqir edir. Bugün mənim ünvanıma Azadlıq qəzetində terrora səsləyən fikirlər gedibdi. Mən nə eləmişəm? Mən xalqıma elənən xəyanətləri demişəm. Nə elədilər? Qəmbərovsə. Keçən seçkidə də demişdim. Xanımınla məndən göndərdi, aeroportda bizi tutdular. Allah rəhmət eləsin Elçi bəyə. Zəng elədik, Turqul oğlana zəng elədik, bizi buraxdırdı. Apardılar, yığdılar Türkiyə paylarına xanım. Oradan sonra apardılar Londona yığdılar. İndi bugün həmin qızıllar Azərbaycanın əksinə işləyir. Mən kimə dönə təhqir elədim? Mən nə dedim mənim xalqım? Bu təhqirdir bəyə. Axı mən bildiyim heç kim bilmir. Ona görə də ikinci bir tərəfdən, Kərim Ovali hardan bildi ki, Yelmar Hüseynovu öldürəcəklər, onun evinin qırağındaca durub gözləyirdi. Elə 10 dəqiqə ora çatırdı. Bu xəyanətləri mən bağışlaya bilmərəm axı. Bu Azərbaycan xalqına bu qədər xəyanət. İkinci, Martunuda Azərbaycan xalqının o qızlarının nişan üzüyündən alınan tankı, topu kim erməni manuçar Avedikiyana satdı? Mən elədim. Rəhim Qaziyev bu ifadələrində tutulanda bunları dedi. Ona görə də mənim xalqımdan üzr istəmək yox, mən xalqıma canımı qoymuşam. Mən yanıram Zahid müəllim, siz bilmirsiniz bizim hakimiyyət dövrümüzdə. Mən balıq sənaye naziri idim, Azər Balıq Dövlət Konseyri sədrim. Nətər olur ki, mən bunların fikirlərini deyəndə, bunlar tərəfdə olanda çox ciddi bir adam olam, siyasətçi olam. Hafiz Hacıyev çox gözəl bir insan olur. Elə ki, bunların içinin aqibətini, bunların bu xalqa etdiyi xəyanətləri, bunların bu xalqın bu gün gəlib nə eləmək istədiklərini demirlər. Abedik Ermənistanda qəzetlərin birində nə yazılırsa gəlirlər burada oxuyurlar. Bu xalqı xəyanət deyil. Xocalı verən hakimiyyətin, Xocalıları soyqırım siyasətini dünyaya yayan adama böhtan atmaq bəyən şərəfmi gətirir adama? Mən buna yanıram, dözə bilmirəm. Ona görə də mən fikrimi sağlayam, sonra qalan deyəcəm. Hafiz Hacıyev, sizin 2 dəqiqə 34 saniyə vaxtınız qalır. Qeyd alınmış prezidentliyə namizəd Fərəc Quliyev, buyurun. Axşamınız xeyir olsun, hörmətli həmvətənlərim, hörmətli rəqiblərim. Mən bugün xarici siyasət haqqında danışmaq istəyirdim, amma yenə də həm keçən debatda baş verənlər, indi də artıq gedən söhbətlərlə bağlı olaraq ənənəyə çevrilmiş bir məsələ münasibət bildirmək istəyirəm. Bilirsiniz, burada keçən dəfə Hafiz bəy ilə Cəmil bəy arasındakı münaqişə artıq etik çərçivələri aşdı. Hafiz bəy, hesab edirəm ki, Cəmil bəyin övlad haqqında danışıqları doğru verildi və Cəmil bəy də
heç dəxli olmadan Hafiz Bəyli Mübaşirədə prezidentin qızlar haqqında çox etikasız bir söhbət elədi. Bunun heç bir məntiqi yox idi. Hər halda prezident ölkənin atributudur və prezidentliyə namizədlər də prezident özü də məqamdır. Yəni biz bu məsələləri gözləməliyik. Amma mən başqa şey üçün bu girişi verdim. Hər dəfə bu münasibətlərdən sonra qarşı tərəflər Cəmil bəylə danışanda Elçibəy məsələsini ortaya çəkirlər. Elçibəy komandasını ortaya çəkirlər, hərəkətçiləri ortaya çəkirlər. Nəzərinizi çatdırım ki, Elçibəy hakimiyyətdə olanda 4 qrupun əhatəsində olubdur. Yurt qrupu, müsavat qrupu, kommunistlər, bir də ki, Elçibəyçi hərəkətçilər olubdur. Cəmil müəllim Elçibəyə qarşı mübarizə aparan yurt qrupunun üzvü olubdur. İndi ona hər hansı hücum eləmək üçün Elçibəyə qarşı bir gəlməyin nə qədər məntiqi var, mən anlamıram. Dünyasını dəyişmiş bir eks-prezident haqqında danışmaq doğru deyil və hesab edirəm ki, bu heç kimin nüfuzuna və ümumiyyətlə bizə xeyir gətirən bir məqam deyil. Mən buna etiraz edirəm. İndi isə mən Azərbaycanın xarici siyasət kontrolları barəsində düşüncələrimi sizinlə bölüşmək istəyirəm. Mən hesab edirəm ki, Azərbaycan dünyanın bu gəlişmiş vaxtında öz siyasətində, xarici siyasətində bir redaktorlar eləməlidir. Balanslı siyasət, tarazlıq siyasət deyilən bir siyasət yürüdülür indi, amma balanslı siyasət təkcə bütün ölkələrlə bərabər vəziyyətdə münasibət saxlamaq siyasəti deyil, mən hesab edirəm. Ən azından düşmənlərin yürütdüyü siyasətdə adekvat davranış, arxasında yığdığı gücə adekvat güc yığmaq üsullarından ibarətdir. Bugün Ermənistan Azərbaycan ərazilərini işğal edibdir və arxasında Rusiya durur və kollektiv təhlükəsizlik təşkilatında bir yerdə əməkdaşlıq edirlər və bu təşkilatın hər dəfə Azərbaycanı Ermənistana qarşı bir fikir bildirəndə təhdidləri bizi hər gün qulağımızda səslənir. Belə məqamda Azərbaycan özü NATO-da assosiativ üzvdür və biz hesab edirik ki, NATO-na münasibətləri sadəcə rəmzi şəkildə saxlamaq yox, artıq onun imkanlarını istifadə eləmək haqqında düşünməliyik. O nədən ibarət olmalıdır? Bizim təhsil öhdəliklərimiz yoxdur. İndi hər kəs öyrənib, Avropa təhsilatları da, bu tipli təşkilatlar da Azərbaycanın yalnız öhdəliklərini yadına salırlar, amma özlərinin təhdidlərini və öz öhdəliklərini unudurlar. NATO müəyyən məqamlarda transformasiya siyasətlərinə məşğul olmalıdır və bu müəyyən dövrlərdə bunu eləyibdir. Məsələn, 52-ci, 54-cü, 67-ci illərdə elastik zərbə strategiyası olub, məhdud müharibə strategiyası və s. Yəni, dövrün davranışlarına, vəziyyətinə görə trendlər eləmək imkanlarına malikdir. Azərbaycan tərəfi mütləq NATO-nun bu transformasiya siyasətini Azərbaycanın bugünkü düşdüyü vəziyyətlə bağlı ortaya gəlməsini tələb eləməlidir. İkinci məsələ isə mən düşünürəm ki, Azərbaycan bütün indiki yürüdülən kursda təbii ki, mənim qəbul elədiyim cəhətlər vardı. Avropa İttifaqının inteqrasiya olsun, müəyyən Avropa təhsilatlarının əməkdaşlıq məsələləri olsun və s. Amma həm də Türk dünyası ilə əlaqələr daha da dərinləşməlidir. Onlar yox deyildi, amma mən hesab edirəm ki, mən bunu Milli Məclisdə bu məsələni qaldırdım. Azərbaycan-Türkiyə arasında əsasən birgə mühafizə qüvvələrinin hazırlanması, digər Türk dövlətlərində ortaya səy qoyması vacibdir. Doğrudur, indi bir ortaq ordu haqqında anlaşmalar vardır. Mən bunu təqdir edirəm, amma bu daha dərin bir siyasətə çevrilməlidir. Biz irqçi deyilik, bizim millətçiliyimiz dövlət millətçiliyidir və bütün dövlətlərlə münasibətlərimizi yaxşı qurmaq istəyirik. Bizim Azərbaycanın istəkləri sıfır problemli qonşuluq siyasəti yürütməkdir, amma iradəmizdən asılı olmayaraq bizim qonşularımıza qarşı o siyasəti yürütmürlər. Yürütmürlərsə biz mütləq elə bir siyasət yürütməliyik ki, onların bizə qarşı olan münasibətlərində pis vəziyyətə qalmayaq. Bu mənada mən Avropa təhsilatlarının ikili standartlarının Azərbaycanın gerçək istəklərinə uyğun bir davranış olmadığını, gerçək əməkdaşı olmadığını düşünürəm və ona görə də hələ 1998-ci ildə məhbəsdə bir yeni dünya düzən siyasətində Azərbaycan yer var olucu kitab yazdım. Orada transkontinental bir blok modelləşdirmişdim. O fikir yenə də aktual olduğunu düşünürəm. Düşünürəm ki, Türkiyə və Azərbaycan məhvərində olmaq şərti ilə Moldova Gürcistan da daxil olmağının bir yeni bir blok haqqında düşünmək lazımdır. BMT-nin özündə də bu məsələ biraz müzakirə olunmuşdu ki, ərazilərində münaqişələr olan dövlətlərin, qonşuluğunda olan dövlətlər daha çox orada formatlarda iştirak eləməlidirlər və mən düşünürəm ki, əgər ATƏT kimi bir qurum qalacaqsa, orada Rusiya kimi bir dövlət, Fransa kimi dövlət, Türkiyə və Gürcüstan kimi dövlətlərlə əvəz olunmalıdır. Çünki belə olmasa bir nəticələr ortaya çıxmaz. Mən bunu Qarabağla bağlı məsələlərdə fikirlərimi bildirəcəm, amma bugün o transkontinental Turan Avrasiya bloku ilə bağlı olaraq danışmaq istəyərdim ki, biz mütləq Türk dövlətləri ilə ortaq dəyərlərimiz vardır. Heç kim buna etiraz eləmir ki, Avropa İttifaqı daha çox Yunan, Roma fəlsəfəsi və Xristiyan dəyərlərinə söykənən və ikili standartlarını işləyən bir sistemdir. Biz İslam-Türk fəlsəfəsinə söykənən, amma yalnız dünya açıq olan
ve gelecekte de Avropa'nın emektaş edilebilecek bir blok hakkında düşüncemiz ortaya koymakta. Koymağı məqsədini hesab edirik. Mən bu məsələlər haqqında çox geniş danışa bilərəm, amma zamanımız azdır. Yəqin ki, bu məsələ haqqında daha sonra bir münasibətlər bildirirəm. Hələlik vaxtımı saxlayıram. Fərəc Quliyev, sizin cəmi 15 saniyə vaxtınız qalır. Hörmətli tamaşaçılar, bir daha xatırladıram ki, qeydə alınmış prezidentliyə namizədlərin təşviqatı üçün ödənişsiz efir vaxtında dərimi masanı izləyirsiniz. Mərkəz Seçki Komissiyasının sentyabrın 16-sında keçirdiyi püşkatmaya uyğun olaraq söz vermə arzılığı üzrə qeydə alınmış prezidentliyə namizəd Sərdar Məmmədov. Buyurun. Axşamınız xeyir, hörmətli seçicilər. Bugün bu məclisdə prezidentliyə namizəd kimi iştirak edən 10 nəfərdən 5-i Əbfəz Elçi bəy iqtidarının nümayəndəsi olub. İlyas İsmayılov Elçi bəy hakimiyyətində ədliyyə naziri olub. Fərəc bəy Xalq Cəbhəsinin Elçi bəydən sonra sədri olub. Qudret Həsənquliyev Elçi bəy dönəmində prezident aparatının şöbə müdürü olub, Cəmil bəy müşavir olub, Hafiz bəy öz dediyi kimi nazir olub. Əgər doğrudan da Əbülfəz Elçi bəy iqtidarı Azərbaycan xalqına qarşı cinayət törədibsə, Azərbaycan xalqına qarşı Hafiz bəyin dediyi nöqsanlara yol veribsə, necə ola bilər ki, 20 ildən sonra Azərbaycan xalqı həmin hakimiyyətdən 5 nəfəri prezident kimi layiq görüb və bugünkü mübarizəyə göndərib. Bu fakt özü göstərir ki, Elçi bəy hakimiyyəti haqqında deyilən fikirlərin heç bir əsası yoxdur. Bu böhtandan başqa bir şey deyil və Elçi bəyin elə bilirəm ki, Azərbaycan xalqının tarixində uzun illər yaşayacaqdır və bu cürə ucuz şovlarda da Elçi bəyin adını hallandırmaq, onun hakimiyyətinə ləkə salmaq düzgün deyil. Hörmətli seçicilər, bugün Azərbaycan cəmiyyətinin ən böyük problemi korrupsiyadır. Biz bir şey deməliyəm ki, korrupsiya bu Azərbaycan iqtidarı ilə bağlı deyil. Korrupsiya dövlətin xəstəliyidir və dövlət meydana gələn gündən korrupsiya var. 16-cı əsrdə bizim böyük şairimiz Məhəmməd Füzuli deyirdi ki, salam verdim, rüşvət deyildi deyə almadılar. Lenin 20-ci ildə sosializmin üst başlıca düşməni adlı məqaləsində yazırdı ki, biz Sovet İttifaqına daxil olmuş müsəlman xalqlarını Çar Rusiyasının rüşvət xorluğundan xilas eləməsək, mütləq sosializm məğlub olacaq. Əbfəz Elçi bəy hakimiyyəti dönəmində də Elçi bəy deyirdi ki, bəli, etiraf edirəm ki, bizim cəhbəçilər tankın qarşısında dura bildilər, amma pulun qabağında dura bilmədilər. Təbii ki, bu dövlət xəstəliyi, bu sosial əyinti indiki hakimiyyətin dövründə də olması təəccüblü deyil və bu normal bir halda, amma anormal oldu ki, bütün dünyada hakimiyyətlər korrupsiyaya qarşı mübarizə aparır, Azərbaycanda əksinə idarə edənlər özləri korrupsiyayla məşğul olur. Azərbaycanda korrupsiyanın iri miqyas alması iki hadisə ilə bağlıdır. Bir, Azərbaycanda özəlləşdirmənin bu iqtidarın dövrünə düşməsi ilə bağlıdır ki, o zaman özəlləşdirmədə dövlət və ictimai mülkiyyətin qiyməti düşünmüş şəkildə 20-30 dəfə ucuz hesablandı və demək olar ki, çox böyük nəhəng korrupsiya yoluna bu Sovet hökumətindən qamlı əmlak ayrı adamlar tərəfindən mənimsənildi. İkincisi, neft bumu ilə bağlıdır ki, demək olar ki, milli sərvətlərdən gəlirlər kütləvi şəkildə dövlət büdcəsinə daxil oldu, nəzarətsiz şəraitdə həmin büdcə dağıdıldı. Ümumiyyətlə, korrupsiyanın əmələ gəlməsinin bir neçə səbəbi var. Onun biri hakimiyyətlərin uzun ömürlüyüdür, ikincisi tək partiyalı siyasi sistemdir, üçüncüsü beynəlxalq administrasiyaya tabi olmamaqdır, dördüncüsü nəzarətsizlikdir, beşincisi qeyri-şəffaflıqdır. Mən bir prezidentliyə namizəd kimi korrupsiyaya qarşı mübarizə konsepsiyası işləmişəm və bu konsepsiya haqqında sizə məlumat vermək istəyirəm. Vaxtımı saxlayıram, sonraki vaxt mən bu haqda sizə məlumat verəcəyim. Sərdar Məmmədov, sizin 2 dəqiqə 46 saniyə vaxtınız qalır. Qeyd alınmış prezidentliyə namizəd Araz Əlizadə. Əziz bacılar və qardaşlar, mən bu seçkiyə vətənin dayağıdır, ana, müəllim, hərbiçi şüarı ilə gedirəm. Ona görə ki, analarımız, müəllimlərimiz, vətənpərvər, vətəndaşlar böyütməlidirlər. Onlar tam təminatlı olmalıdırlar. Xalqın qüruru, məmur, oliqarx olmamalıdır, xalqın qüruru, analar, müəllimlər olmalıdır. O cür oğulları ki, onlar böyüdəcəklər, vətəndaş, vətənpərvər vətəndaşları, onlardan ibarət ordu müharibə yolu ilə Qarabağı azad edəcək. Heç kəsi ATƏT-in Minsk qrupunda əvəz etmək lazım deyil. Ümumiyyətlə, bu ATƏT-in Minsk qrupundan imtina etmək lazımdır. Peşəkar ordu yaratmaq lazımdır və bu ordu 25 yaşından yuxarı kişilərin ordusu olmalıdır və Azərbaycan bu müharibədə qalib gəlməlidir. Hələlik bu qədər. Araz Əlizadə, sizin 5 dəqiqə 12 saniyə vaxtınız qalır. İndi isə sıra qeyd alınmış prezidentliyə namizəd Qudret Həsənquliyevindir. Buyurun.
Axşamınız xeyir əziz həmvətənlər. Mən birinci debat zamanı söyləmişdim ki, Azərbaycan xalqının qarşısında duran köklü problemlərin həlli üçün, ölkəni yeni inkişaf mərhələsinə çıxarmaq üçün ölkədə konstitusiya islahatları aparılmalıdır və Azərbaycan parlamentli respublika keçməlidir. Proporsional seçki sistemi bərpa olunmalıdır. Parlamentarilərin sayı 125-dən 250 nəfərə çatdırılmalı. Bunun 125-i proporsional seçki üsulu ilə seçilməlidir. İkinci debat zamanı söylədim ki, ölkədə əhalini ən çox narahat edən məsələlərdən biri səhiyyə ilə bağlıdır. Bütün dövlət səhiyyə obyektləri özəlləşdirilməlidir və onların büdcə ödədiyi gəlirlər hesabına imkansız insanlar məcburi tibbi sığorta olunmalıdırlar. Digərləri isə özləri icbari tibbi sığortaya olmalıdırlar ki, onlar yüksək səhiyyə xidmətlərindən istifadə edə bilsinlər. Bugün isə daha bir sahə ilə bağlı, təhsillə bağlı fikirlərimi bildirmək istəyirəm ki, Azərbaycanda bütün dövlət universitetləri özəlləşdirilməlidir, xüsusi təyinatlı akademiyalar istisna olmaq şərti ilə və təhsil kreditləri verilməlidir ki, imkansız ailələrin uşaqları həmin təhsil kreditlərindən istifadə edib oxusunlar. Və onlar, belə uşaqlar daha yaxşı oxuyacaqlar ki, yaxşı mütəxəssis olub sonradan götürdükləri kreditləri qaytara bilsinlər. Amma narazı elektoratın səsinə əsas iddiaçı olan burada digər namizədlər, o cümlədən Cəmi müəllim, İki debat zamanı yalnız və yalnız iqtidarın ünvanına ağır ittihamlar səsləndirməklə məşğul olub. Hansı ki, əvvəllər də söyləmişdim ki, Cəmil müəllim deputat seçilməyənə qədər, yəni deputat olduğu dövrdə, heç aidiyyatı olmayan mövzularda yazdığı əsərlərində belə bu iqtidarı kifayət qədər tərifləyib, Heydər Əliyevin milli lider adlandırıb, İlham Əliyevin liderliyi ilə Azərbaycanın dünya dövlətləri sırasında layiqli yerini tutduğunu söyləyib və Azərbaycanın lider dövlətə çevrildiyini yazıb. Və Cəmil müəllim də burada təsdiq elədi ki, o yazdıqlarından imtina eləmir. İndi deputat seçilməyənlər, hakimiyyətdən qovulanlar, o cümlədən vaxtı ilə bu iqtidarla ən yaxın əməkdaşlıq eləmiş Əli Kərimlinin siyasi etirazlarını sərinlətmək üçün, sakitləşdirmək üçün Cəmil müəllim çox aqressiv burada çıxışlar eləyir. Dünənləri mən təsadüfən bir nəfərlə Əli Kərimlinin yanında olan cəbhətçilərdən biri ilə söhbət edirdim və mənə çox maraqlı bir məsələ barədə danışdı. Dedi, Əli Kərimovun aldığı bahalı avtomobilin pulunu, dedi, Şahin Həsənov adlı bir şəxs, Cəmil müəllim yəqin onu tanıyar, cəbhətçilərdən pul yığır ki, o maşının aylıq kreditini ödəsinlər və dedi, artıq biz bezmişik və deyirik ki, deyir, bir neçə dəfə Şahinə demiş ki, Şahin vacib idi o belə bahalı maşın binsin, o da deyir, bu prestij məsələsidir. Mən güldüm, dedim, siz onu yaxından tanıyandan sonra siz onun kimliyini görəsiniz. Baxın, Elçibəy dövründə 19 nəfər rəyasət heyətinin üzvü olan şəxslərdən, Cəmil müəllim də o zaman rəyasət heyətinin üzvüdür. Biri bu gün Əli Kərimlinin yanında qalmayıb, hamısı onun maskasının altındakı əsl sifətini görəndən sonra ondan aralanıblar. Əziz həmvətənlər, mən sizə sadəcə olaraq bir fakt təqdim eləmək istəyirəm. Bax, Cəmil müəllim istəsə, debatdan sonra mən bunu onunla da tanış eləyə bilərəm. Əli Kərimlinin özünün, oğlunun və yaxın qohumlarının tək 2011-2012-ci illərdə bir neçə bankdan götürdüyü 8.388.000 manat məxaric pul çıxarıblar. Görün, bu adam öz maskasını gizlətmək üçün öz dostlarının, buna inanan insanların belə cibinə girir. İndi siz doğrudan da Cəmil müəllimin arxasında gizlənən, bu cür dostlarının cibinə girən oğruları yenidən hakimiyyətə qaytarmaq istəyirsiniz. Bax, mən həmin o Milli Şurada təmsil olunan insanların çoxu hakimiyyətdə olduqları dövrdə demokratik müxalifəti ən pis formada aşağılayıblar, təhqir eləyiblər. Məsələn, bugün oxuyuram, yazırlar ki, kimsə Cəmil müəllimi dəstəklədi. Həmin şəxs parlament tribunasından vaxtı ilə İsaqəmbərə mən üzr istəyən bu ifadəyə görə çaqqal söylüyordu. Yaxud başqa birisi yazır ki, mən Cəmil müəllimi dəstəkləyirəm. Halbuki o, bu hakimiyyətin dövründə böyük vəsaitlər qazandığı dövrdə mitinglərdə qanunsuz silahlı dəstələr yaradıb, həmin o mitingə çıxan insanları vəhşicəsinə döyürdü. İndi belə adamların, məncə Cəmil müəllim özü də razı olmamalıdır ki, onun arxasında gizlənib onlar hakimiyyətə iddia eləsinlər və hakimiyyətə qayıtsınlar. Onlar hakimiyyətdə olduğu dövrdə müxalifəti ən pis formada həqarət eləyib, aşağılayıblar. Əziz narazı elektorata mən özümü tutub deyirəm, siz bu cür sizin ehtiraslarınızla, emosiyalarınızla oynayan insanlara inanıb səs verib həmin insanları yenidən hakimiyyətə qaytarmayın. Siz baxa CP sədrinə, mənə səs verin və mən bu ölkədə dəyişikliklərə nail olacaq. Hələlik saxlayırım. Qüdrət Həsənquliyev, sizin 1 dəqiqə 16 saniyə vaxtınız qalır. Püşkatma arzına uyğun olaraq qeydə alınmış prezidentliyə namizəd Cəmil Həsənliyə söz verirəm. Buyurun. Hər vaxtınız xeyir, hörmətli seçicilər. Biz sizinlə üçüncü görüşə gəlmişik.
Mən söhbətimin əvvəlində xatırlatmaq istəyirəm ki, sabah məhsul stadionunda inşaatçılar metrosunun yanında mənim seçicilərlə miting xarakterli görüşüm var və sizin hamınızı, bizim tələbələrimizi, gənclərimizi, pensiyaçılarımızı, bütün vətəndaşlarımızı bu mitingə dəvət edirəm. Burada vaxt az olduğu üçün biz platforma haqqında danışa bilmirik. Ona görə yəqin ki, sabah saat 4-də biz o barədə sizə geniş məlumat verəcəyik. Mən görürəm, Qudrət bəy biraz mənim əleyhimə kompromat tapmağa çətinlik çəkir. Ona görə də Qudrət bəy, mənim bu kitabımda da Heydər Əliyevin adı çəkilir və bunu sizə verirəm. Diqqətlə oxuyarsınız ki, gələn verilişdə materialınız olsun. Əziz seçicilər, mən bilirsiniz ki, bundan qabaq ki, iki debatda müəyyən fikirlər səslənmişdim və Yeni Azərbaycan Partiyasının icra katibi Əli Əhmədovdan onlara cavab istəmişdim. Əslində, mənim suallarım Respublika Prezidenti İlham Əliyevə yönəlmişdi. Ona görə İlham Əliyevə yönəlmişdi ki, Cənab Əliyev prezident olmaqla yanaşı eyni zamanda namizəddir. Və biz sivil dünyaya inteqrasiya olmaq istəyirik. Sivil dünyanın qaydaları belədir ki, haradasa nə isə prezident haqqında, yüksək vəzifəli şəxs haqqında material gedibsə, onun izahı verilməlidir. Və Əli müəllim bu izahı verə bilmədi. Ümid eləyirəm ki, Əli müəllimdən fərqli olaraq Səyavuş Novruzov hüquqşünasdır və mənim dediklərimi hüquqi baxımdan daha doğru qəbul edəcək. Məsələn, mən demişəm, burada qanunsuz bir şey deməmişəm ki, əzizlərim, mən demişəm ki, prezidentin oğlunun 75 milyonluq 11 mülkü var, Dubay hökumətinin bu barədə rəsmi mülk kağızları var, buna aydınlıq gətirilsin. Mən demişəm ki, Beynəlxalq Jurnalist Təşkilatı Virgin Adalarında araşdırmalar aparıb və Azərbaycan hakim ailəsinə məxsus 48 milyard dollar vəsaitin olduğunu aşkarlayıbdır. Burada qanunsuz nə var? Biz istəyirik ki, 10 il Azərbaycana rəhbərlik etmiş bir şəxs bütün bunlara öz ölkəsinin vətəndaşı qarşısında aydınlıq gətirsin. Biz demişik ki, New York məhkəməsi xüsusi qərar qəbul edib, qərarı Azərbaycan hökuməti qəbul edib. Və məlum olub ki, həmin devirdə neft şirkətində vitse-prezident işləyən bugünkü prezidentimiz şirkətlərin birindən vəsait alıb. Və indi həmin vəsaiti New York məhkəməsinin qərarı ilə dövlət büdcəsi hesabına qaytarmaq istəyir. Burada nə pis şey var ki? Biz, məsələn, mən demək istəyirəm ki, lap bu yaxınlarda Avstriyada, Avstriya prokurorluğu, Bəşər Əsədin pullarını axtaranda, buradan Azərbaycanın da pulları çıxıbdı. Və yoxlamalar nəticəsində məlum olub ki, Bəşərin nümayəndəsi Suriya banknotların kəsməkdən ötürü 14% müqavilədən artıq, Azərbaycan hakimiyyəti isə 21% müqavilədən artıq, deməli, rəqəmlər daxil edib, sonra həmin rəqəmlər Avstriyadan birbaşa Panamadakı hakim aliyyə məxsus banklara köçürüb. Əzizlərim, siz də bu respublikanın vətəndaşlarısınız və mən deyirəm ki, bizim ölkəmizdə sivil bir münasibətləri olsun. Bir fakt deyilirsə, bunlar açıqlansın və bunlara cavab verilsin. Daha sonra Azərbaycan neft ölkəsidir. Neft gəlirləri artdıqca ölkə avtoritarlaşdı. Məsələn, neft ölkələrində təcrübə var. Bu qədər vəsaitlərdən Azərbaycan vətəndaşlarına ayda 10 manat verilsə, bu heç 1 milyard eləmir. Bu nə böyük puldur ki, bunu vətəndaşlara vermirlər. Və əvəzində qeyri-qanuni olaraq, əlbəttə biz vətəndaşların əmək haqlarının artırılmasının əleyhinə deyilik, amma seçki başlanandan sonra namizədlərdən birinin vətəndaşların, pensiyaçıların, əmək haqlarının və pensiyalarının 10% artırması seçki qanununa kökündən ziddir. Normal bir ölkədə olsaydı, həmin adamın namizədliyi o dəqiqə ləğv oluna bilərdi. Daha sonra, bunlar bilirsiniz, bu ölkə bizimdir, onun yaxşısı da bizimdir, onun pisi də bizimdir. Dəhşət burasındadır ki, ölkənin milli sərvətlərinin
Böyük bir hissəsi hakim ailənin əlinə keçibdir. Məsələn, ilkin ekspert rəylərinə görə ölkənin milli sərvətlərinin, maliyyə vasitələrinin deməli 75% hakim ailənin əlinə keçibdir. Burada Mayıs bəy də dedi, İqbal bəy də dedi, bank kreditləri ilə bağlı. Əzizlərim, niyə bank kreditlərinin faizləri bu qədər yüksəkdir? Niyə Azərbaycan vətəndaşı, deməli, 25-33% arasında kredit ödəməlidir? Bu, onunla bağlıdır ki, ölkənin 10 bankının 7-si hakim ailənin əlinə keçibdir və kreditor banklarda, kredit verən banklarda həmin banklardır. Bu hökumət xarici ölkələrə həmin krediti 1,9% verir, öz vətəndaşına verir 25-30%. Ona görə də biz bu kreditlərin faizlərinin azaldılması, onların müəyyən hissəsinin dövlət hesabına ödənilməsi barədə müəyyən bir qərara gəlməliyik. Qalan məsələlər barədə mən növbəti görüşlərimizdə deyəcəyim. Sağ olun. Qeyd almış prezidentliyə namizəd Cəmil Həsənli təşviqatı üçün ayrılan ödəniş efir vaxtından istifadə etdi. Hörmətli tamaşaçılar, xatırladıram ki, siz ödənişsiz efir vaxtında dəyirmi masanı izləyirsiniz. Namizədlərin və namizədlərin sədaqətli nümayəndəsi və ya vəkilinin təşviqat üçün ayrılmış ödənişsiz efir vaxtından hamısı istifadə edib, püşkatma arzılığına uyğun olaraq namizədliyi öz təşəbbüsü ilə irəli sürülmüş Zahid Oruca söz verirəm. Buyurun Zahid bəy. Əziz həmvətənlər, mən burada həm Hafiz Acıyevdən, həm Cəmil Həsənlidən öz hərəkətlərinin fərqində olmağını gözləyirdim. Amma həm də gözləmirdim, çünki açıqdan açığa Cəmil Həsənli xüsusi olaraq eyfari altındadır. Daha artıq dərəcədə siyasi demagogiya mühitində o nə etdiyinin fərqində deyil. Əslində, mənim deyəcəyim məsələlər xeyli ayrıdır, lakin düşünürəm ki, onun qaldırdığı məsələlər heç bir halda konkret olaraq Azərbaycan prezidentinə qarşı deyil. Daha artıq dərəcədə Azərbaycan dövləti üzərində aparılmış zəiflətmə planının tərkib hissəsidir. Ona görə də mənim mövqeyim prezidentin müdafiəsi yox, daha artıq dərəcədə Azərbaycanın dövlətinin müdafiəsi olacaq. Onun dediyi faktların bir neçəsində cavab vermək istəyirəm. 2011-ci ildə əvvəlcə qeyd edeyim ki, ümumiyyətlə dünyada hazırki dövrdə dövlətləri ələ keçirmək, ölkələri tutmaq uğrunda mübarizə tankla, topla aparılmır. Bugün mübarizənin əsas silahı informasiyadır. Bugün əsas tanklar, toplar, necə deyirlər, CNN kanalıdır, BBC-dir, yerdə qalan digər iri qigant informasiya sistemləridir. Bir ölkənin üzərinə düşürlər, onun haqqında, dövlət haqqında fikirlər formalaşdırırlar. Yalnız bundan sonraki dövrdə dövlət-vətəndaş münasibətlərində problem yaradığından sonra onların üzərinə yeriyirlər. Mən bunun nümunəsini sizə göstərəcəm. 2011-ci ildə Barack Obama Türkiyəyə gəldi. Və İsveçrədə imzalanmış həmin məşhur sənədin Türkiyə-Ermənistan arasındakı protokolların ratifikasiya olunması, eyni zamanda işə keçməsi üçün addımlar atılması istənilirdi. Cənab Prezident İlham Əliyev o tədbirə dəvət aldı. 4 dəfə xanım Clintonun telefon zəhləri baş verdi. Ölkə rəhbəri Azərbaycanın milli maraqlarını düşünərək o tədbirə qatılmadı. Və bundan sonra artıq görərəkdən ki, bu proyekt işləmədi, dərhal Azərbaycan əleyhinə kompromat savaşı başlandı. Və sizin dediyiniz o Dubai mülkləri də, Virginia filan məsələlər də onda meydana çıxdı. İndi mən sual eləyirdim, amma təəssüf olsun ki, Cəmil Həsənlinin yeri boşdur və əmin edirəm ki, siyasi o özünü ən belə kəskin müxalif sayan qüvvələrin həmişə də yeri o cür boş olacaq. Buna cavab versinlər ki, onlar Ermənistanla Türkiyənin arasındakı sərhədin aşılmasında maraqlıdırlar yoxsa yox. Qaldı bu həmin o məşhur neftlə güya ki, Azərbaycanın neft sektoru özəlləşəcəkdir, hansısa Amerika şəxsləri bura gəlirlər və bu məsələ ilə bağlı Azərbaycan əleyhinə bir cinayət işi qaldırılır. Bunu 10 illərdir ki, dövriyyələrində saxlayırlar. Mən təəssüf edirəm ki, bunu Cəmil Həsənliyə bu kitabı göstərə bilmirəm, amma Azərbaycan insanlarına göstərirəm. Bu kitabın adı Sto velikih avanturistov. Bu kitabı Azərbaycanlılar yazmayıb, Azərbaycan hakimiyyəti yazmayıb. Bunu Rus müəllifi yazır və burada 100-cü avanturist Viktor Kajenidir. Həmin Kajeni ki, həmin o qeyd olunan deməli, şəxsin Azərbaycana Amerikalıları gətirən və burada özəlləşmək üçün nəyəsə hansısa vədləri verən şəxsin adından bəhs edir. Ona görə də Cəmil Həsənli bilməlidir ki, əsl ziyalı belə olmaz. Əsl ziyalı mənim anlamımda. Bir, iki gündür bu butulka hadisəsini şişirdib az qala terror kimi qələmə verməz. Az qala dövlətin onun üzərinə yeridiyi kimi qələmə verməz. Az qala bütün buradakı namizədlərin ssenarisi kimi qələmə verməz. Hamı gördü ki, burada bir çoxlarımız Hafiz Acıyevin həmin hərəkətini qınadıq. Onun bu hərəkətinə bəraət vermədik.
Amma Cəmil Həsənli iki gündür bu adımının özünün fərqində deyil ki, o kimə qarşı yönəldirdi, kimlə savaş aparırdı. Dedi, platforma açıqlayacaq, onun platforması yoxdur. Ümumiyyətlə, deməli, Milli Şuranın onların hər hansı bir ölkənin gələcəyi ilə bağlı platformaları yoxdur. Mənim anlamımda əsas ziyalı kimdir? O ziyalı ki, Azərbaycanın həqiqətlərini tanıyır, bu dövr ərzində dövlətin keçdiyi yolu tanıyır, o ziyalıdır. Və minlərlə, on minlərlə, yüz minlərlə ziyalı Azərbaycan dövlətinin yanındadır. O ziyalı ki, stabil əqidəyə malikdir, bir xətli əqidəyə malikdir, mənim gözümdə odur ziyalı. 10 il parlamentdə addım-addım bu dövləti tərifləyib, hakimiyyətin bir astanasında bəlli səbəbdən, növbəti dəfə onu deyəcəm, deputat seçilə bilməyib, nə olub, bundan sonra üzü dönüb və Azərbaycan hakimiyyətini hədəf eləyib və onun əleyhinə bu cür savaş aparır. Mənim anlamımda özünü ziyalı hesab eləyən, deməli, Milli Şura adlı bərbat bir qurumu, uğursuz bir qurumu təmsil eləməz. Yalnız ona görə ki, oradakı insanlar, deməli, bir-birinə zidd olan qüvvələrdir. O, obrazlı bir söz söyləmişdi, mən də birini deyim. Həmin Milli Şura qüvvələri topuğuna qədər savadsızlığın, dizinə qədər qara gürüşçülüğün, boğazına qədər didişmələrin içərisindədir. Cəmil Həsənli isə özü başına qədər eyfariyan içərisindədir. 20 gündən sonra azad olacaq o. Dərin bir peşmançılıq bürüyəcək və ondan sonra yəqin ki, bu seçkilərin nəticələrində tanıyacaq. Mən bir elmi söz söyləməyə məcburam. Metamorfoz adlı bir söz var. Bunun sadə xalq dilində tərcüməsi ikiləşmə deməkdir. İkinci insana çevrilmə deməkdir. Mənim anlamımda Cəmil Həsənli hal-hazırda iki şəxsə çevrilibdir. Biri sadəcə əvvəlki elmi fəaliyyətini davam edən Cəmil Həsənlidir. O evdə qalıb gəlir. İkincisi isə Əli Kərimlinin və Səqəmbərin siyasi libasını, siyasi kostyumunu bura geyinib, onun argumentlərindən burada çıxış eləyir. Mənim anlamda qəzet məqalələrinin silahlanan namizəd olmaz. Mənim anlamda xarici qüvvələrin hansısa bir təsiri ilə gəlib burada sadəcə kompromat sözünü söyləyən yəni güclü bir namizəd sayılmaz. Əziz insanlar, Mirzə İbrahimovu talih ilə gətirdi ki, mən 89-cu ildə gördüm. O söyləmişdi ki, bu xaç cəbhəsinin üzvləri ekranda çox qəhrəmandılar. Mən əlbəttə ki, Sərdar bəyin mövqeyinə hörmətlə yanaşıram. Xalq cəbhəsinin hansısa bir dönəmdə xalq hərəkatında iştirakına da hörmətlə yanaşıram. Amma o bir illik dönəm Azərbaycana bol çadırlar, bol çadır şəhərcikləri, deməli dağılmış büdcə, dağılmış ordu qoydu getdi. Ona görə də qərar verəcəm bunları nəzərə alın. Sağ olun. Zahid Oruc sizin üçün ayrılmış efir vaxtı bitdi. Hörmətli tamaşaçılar, xatırladıram ki, siz prezidentlə namizədlərin təşviqatı üçün dəyirmi masanı izləyirsiniz və bu məqamda bir məsələni də sizin diqqətinizə yetirim ki, namizədlərdən ikisi, Cəmil Həsənli və İqbal Ağazadə efir vaxtından istifadə etdikdən sonra studiyamızı tərk ediblər. Düşqatmanın nəticələrinə görə namizədlik Yeni Azərbaycan Partiyası tərəfindən irəli sürülmüş İlham Əliyevin səlahiyyətli nümayəndəsi Siyavuş Novruzova söz verirəm. Təşəkkür edirəm. Əzizən vətənlər, siz Cəmil Həsənlinin gördünüz ki, qoyduğu sualların heç birinin əsası yoxdur, heç bir mənbəyə əsaslanmır. Bir neçə qəzetin, bir neçə jurnalistin və ermənilər tərəfindən uydurulub ortaya atmış mənbələrin əsasında burada yalan, böhtan və ayrı-ayrı fikirləri səsləndirməyə başlayır və burada bir fikir səslənir ki, ziyalı. Hər elmi əsər yazan ziyalı deyil. Kimsə professordur, kimsə götürək elmlər doktordur. Buna ziyalı demək olmaz. Ona görə də ziyalı xalq özü seçir, müəyyənləşdirir, baxır. Korrupsiyadan danışır Cəmil Həsənli. Korrupsiyadan ən çox bəhrələnən Cəmil Həsənli idi. Azərbaycanda korrupsiya dalğası olan keçmiş İqtisadi İnkişaf Naziri Fərhad Əliyevin kabinetində öz Bakı Dövlət Universitetində işlədiyi yerdən daha çox olurdu, çıxanda da cibi dolu çıxırdı. Və onun sayəsində su qiymətinə özəlləşdirilmiş, ayrı-ayrı Cəmil Həsənliyə verilmiş obyektlərin gəlsin burada hesabatını versin. Gələn dəfə onun sənədlərini biz çıxardacaq ki, universitet müəllimi bu obyektlər sənə hardan? Cəmil Həsənli prezidentin ailə üzvləri haqqında fikir söylüb. Prezidentin övladları Xocalıya ədalət deyir. O Xocalıya ədalət deyib çağırır ki, Xocalıya hücum olunanda, soyqırım olunanda hakimiyyətə gəlməkdən ötərin, ona heç bir dəstək göstərmədiniz və onu soyqırımın qarşısını almadınız. Bugün Azərbaycan mədəniyyətin dünyada tərənnüm edir. Bugün Azərbaycan gənclərinin problemlərini xaricdə həll edir, təhsildə olan problemləri. Bugün kiçik uşaqların, az yaşlı uşaqların, yüzlərlə uşaqların ürək cərrahiyyəsini həyata keçirdi. Prezident nümunə göstərib, oğlun Azərbaycanda təhsil almağa qoydu, ali məktəbdə təhsil alır və hər birinin sizin uşaqları olsardadır. Sənin, Əli Kərimlinin, İsa Qəmbərin, digərlərin ki, hardadır.
xaricdədir. Hansı təbliğat tapılır? Təbliğat odur ki, ATƏT material ötürürlər. Dövlət departamentinə danos yazırlar. Ayrı-ayrı deməli Azərbaycan haqqında səhv fikirlər formalaşdırmağa çalışırlar. Cəmil Həsənli müdafiə edən Milli Şuranın bir çox üzvləri Eurovision vaxtı uşaqları Erməniyə səs verdi, dedi iqtidara biz münasibətimizi belə bildirir. Bu cür dəstəni təmsil edən adamdan bundan artıq nə gözləmiyorlar? Niyə Cəmil Həsənli həqiqət carçısı kimi çıxış edirsə, tələb eləsin ki, İsa Qəmbər, Əli Kərimli 20 ildə heç bir yerdə işləmirsiniz. Nəyə görə yaşayışınızda da heç bir dəyişiklik yoxdur. Can güdənlərinizdə də yanındadır. İndi Qudret müəllim demişəm, bərri bəzəkli maşınlar da bağlı, maşınlar da alırsınız. Uşaqlarınız da xaricdə təhsil alır. Xaricdə təhsil pulunu da hansı yollarla ödürsünüz? Bunların gəlin hesabatlarını Azərbaycan xalqının qarşısında verin. Yoxsa Azərbaycanın ədalətli işin həyata keçirilən, Azərbaycanın həmişə dayaq olan, Azərbaycanı təmsil edən insanlara böhtan atmaqdan əl çəkin. Hələlik Siyavuş Noruzov, sizin 2 dəqiqə 15 saniyə vaxtınız qalır. Püşkət Mat ardıcılığına görə 3-cü namizəd artıq öz çıxışından istifadə edib və studiyamızı tərk edib. İndi isə Ədalət Partiyası tərəfindən namizədliyi irəli sürülmüş İlyas İsmailovun vəkili Mais Gülaliyevə söz verirəm. Buyurun. Əziz seçicilər, mən o yerdə qaldım ki, deyim, cəmiyyətdə mövcud olan və hamının dilə gətirdiyi və sizin də çox gözəl bildiyiniz problemlərin əsas səbəbi nədən ibarətdir? Əgər biz ziyalı olaraq, əgər biz siyasətçi olaraq, əgər biz sıravi vətəndaş olaraq bu səbəbləri düzgün görməsək, onda heç vaxt bu səbəbləri aradan qaldıra bilməyəcəyik, onun doğurduğu nəticələri aradan qaldıra bilməyəcəyik. Bugün Azərbaycan iqtisadiyyatında, Azərbaycan maliyyəsində, Azərbaycan səhiyyəsində və təhsildə geriləmələrin və yaxud hər hansı bir neqativ halların səbəbi məhz Amerika Birləşmiş Ştatlarının Cənubi Qafqazda və xüsusilə Azərbaycanda həyata keçirdiyi siyasətdir. Bunu açıq demək lazımdır. Böyük dövlətlərin, xüsusilə Amerikanın xarici siyasətinin anatomiyası kiçik dövlətlərdə, Azərbaycan kimi dövlətlərdə onun iqtisadiyyatını tam şəkildə nəzarət almaqdan ibarətdir. Orada böyük mənfəət əldə etmək şərti ilə özünün transmilli korporasiyalarını yerləşdirməkdən ibarətdir. Maliyyə sistemini ələ keçirməkdən ibarətdir. Bugün biz deyirik ki, nəyə görə Azərbaycan pulu xaricdə 2% və yaxud 1,5% neft pulları saxlanılır, lakin Azərbaycan vətəndaşlarına 25-30% kreditlər verilir. Məgər bunun səbəbi o deyilmi ki, Beynəlxalq Valyuta Fondu, Dünya Bankı, məhz Azərbaycan neft pullarının Azərbaycanda xərclənməsi üçün ciddi məhdudiyyətlər qoyub. Bu, o qədər də asan şey deyil bu məhdudiyyətləri aradan qaldırmaq, düzünü demək lazımdır. Və yaxud neftdən gələn gəlirlərin digər sahələrə xərclənməsi, bunun üçün xüsusi məhdudiyyətlər qoyulub. Neftdən gələn gəlirlərin büdcəyə transferi üzərində xüsusi nəzarətlər qoyulub. Və yaxud neft hasilatının genişlənməsi və yaxud kənd təsərrüfatının inkişafı ilə bağlı. Ən adi bir misal gətirim sizə. 1990-cı illərin ortalarında Avropa İttifaqı Azərbaycanda emal sənayesinin, kənd təsərrüfatı tədarükü sahələrinin özəlləşdirilməsi ilə bağlı 3 milyon euro civarında pul xərcləyib və bütün tədarük məntəqələrinin özəlləşdirilməsini, çox sürətlə özəlləşdirilməsini gündəmə gətirib. Yəni, çoxlu sayda bu cür misallar gətirmək olar ki, Azərbaycan iqtisadiyyatının bu günü, Azərbaycan səhiyyəsini və Azərbaycan təhsilinin bu günü, hətta bizim televiziyalarda baş verən hadisələr, bizim mənəviyyatımızla əlaqəli olan hadisələr, bizim ictimai təşkilatların və siyasi partiyaların vəziyyəti, hamısı böyük dövlətlər tərəfindən, xüsusilə Amerika Birləşmiş Ştatlarının xüsusi təşkilatları tərəfindən nəzarətdə saxlanılır. Mais Gülaliyev, sizin 1 dəqiqə 56 saniyə vaxtınız qalır. İndi isə sırada namizədliyi Müasir Müsavat Partiyası tərəfindən irəli sürülmüş Hafiz Acıyevdir. Buyurun. Əziz xalqım, mən deyəndə hamınız məni bəlkə də günahkar çıxarırsınız. Hamı məni tənqid adaşıdır. Gördünüz, Azərbaycanda prezident olmaq istəyən insanın simasını. Durdu yarımçıq qaçdı. Mənim ona deyəcəyim, verəcəyim suallar var idi. O burada yenə təkrar elədi, yenə sarsaqladı və özünü aparmağı heç bacarmadı. O bura platforma deməyə gəlmir. O platformasını desin ki, görək, gəlib Azərbaycanı necə dağıdacaqlar? Azərbaycanı ermənilərlə Moskvada dağıvar bağır var. Qarabağı necə verəcəklər? Kərbəvan
İsrail'in qaynına bunun o Edward Stuart kürəkəni Londonda hansı planı müzakirə edirlər. Bunları gəlib desin. Ondan sonra da biz də qaydaq deyək ki, bu adamlar düzdür. İndi bəyək yoldaşlar deyirlər ki, Hafiz Hacıyev o Elçi Bəy Hakim. Qardaş, mən görmüşəm də, mən Qəmbərov bizə mənə deyirdi ki, getmə Elçi Bəyin yanına. Sən gəl müsabatınız var. Kərimov Əli deyirdi ki, sən Pənah Hüseynovun yanına getmə. O deyirdi ki, o balıqda olan pulu gətir mənə ver, bu deyirdi mənə ver. Bunlar görməmiş adam var idi də. Bunlar körünü nəlbəki ilə yerdilər. İndi siz gəlib bu xalqa dərs dəyişdiniz. Cəmil Əsəlli nə deyir? Mən bugün göstərəcəm. Bunu mən demirəm ki, ay mənim xalqım. Cəmil Əsəlli deyir ki, mənim mübarizəm Əliyev ailəsini fikirmək üçündür. Sən axı kimsən? Və sənin bu qəzetin yazır ki, biz gəlib heykəlləri dağıdacaq. O heykəlləri quran oğullar ölübdür bəyə. Mən səni öldürəmirəm, sən gəlin mənim heykəlimi dağıdırsan. Ya mən qoyduğum bizim ulu öndərlərin heykəlini dağıdırsan. Bunlar bu səviyyə malik olan cəmaatdır, ay mənim xalqım. Bunu hamısını o Kərimov Əli, o oğlu Londonda 100 dənə oyunlardan çıxır. Bunlar erməni məktubatından istifadə edirlər. Manuçar Manikunyanından bunlar güclü istifadə edirlər. Bunların da bir lideri var, güya ki təzə. Alkaşın biridir, Roma viskisindən içir, Moskvada ailəmdə Azərbaycan yadan düşür. Vay Azərbaycan dağıldı. Nəyi dağıldı? Harası dağılıbdır? İndi biz imkan verək ki, gəlin siz Azərbaycanda yeni cəmaatın əli çörəyə çatır. Siz bunu dağıdın. İndi mən xalq cəbhəsinin üzvü olmuşam, Qüdrət bəy. Niyə biz ola bilmirik ki, bizi aparırsınız başqa yerə calıyırsınız? İndi nətər biz sizlə olana qədər, dünə nə qədər yaxşı idik. İndi biz sizlə aralanmışız. Sizin xəyanətləri deyəndə biz pis oluruq. Bunlar cinayətkardır, ay mənim əziz xalqım. Bunlar Elçi bəyə zəhər verib öldürən adamdır. Rəhmətli Əbbəz Elçi bəyi kim öldürdü? Bakı şəhər prokurorluğundan xahiş edirəm, sabah açıqlama yazsın. Mən yalan deyirəmsə, mənə cinayət işi açdılar. Sonra davam edəcəm. Hafiz Hacıyev, sizin cəmi 16 saniyə vaxtınız qalır. Hörmətli tamaşaçılar, bir daha xatırladıram ki, qeydə alınmış namizədlərin təşviqatı üçün ayrılmış ödəniş zəfir vaxtında dəyərli masanı izləyirsiniz. İndi isə püşkatma arzılığına görə söz verirəm. Milli Dirçəliş Hərəkat Partiyası tərəfindən namizədliyi irəli sürülmüş Fərəc Quliyevə. Buyurun. Hər bir xarici siyasət daxili siyasətin təbii ki, davamıdır və bütövlükdə bu siyasətlər milli saadətə insanları, dövləti qovuşdurmaqdan ibarətdir. Mən çox ciddi milli iradə ilə bu məsələlərə nail olacağam və ona görə də xalqıma gələcəkdə... Fərəc Quliyev, sizin üçün ayrılmış ödəniş zəfir vaxtı bitdi. Növbə Azərbaycan Demokrat Partiyası tərəfindən namizədliyi irəli sürülmüş Sərdar Məmmədovun. Buyurun. Zahid bəy, bir şey xatırlatmaq istəyirəm ki, metamorfoza sözü çevrilmə sözüdür. O ikiləşmə, şizofreniyadır, şəxsiyyətin bir simptomudur. O dinləyicilər də bu terminləri qarışdırmasın. Ümumiyyətlə, korrupsiyaya qarşı mübarizə aparmaq indiki iqtidarın siyasətini mən yanlış hesab edirəm. Çünki indiki iqtidar korrupsiyonlara qarşı mübarizə aparır. Ona görə də rüşvət xoru tuturlar. Kimsə hansısa bir əmlakı mənimsəyib onu tuturlar. Halbuki bizim dövlətçilik tariximizin banisi Şah İsmayıl Xətai vaxtı ilə korrupsiyaya qarşı mübarizənin çox gözəl bir yolunu nümunə kimi meydana qoymuşdur. O vaxtı Şah İsmayıl Xətanın yanında olan Şeyx Hulusilam Bağdad xəlifələrindən külli miqdada rüşvət alıb, Şah İsmayılın Bağdada səfərinin qabağını almaq tapşırığı almışdı. Şah İsmayıl Xətay bunu aşkarlayandan sonra göstəriş vermişdi ki, həm o Şeyx Hulusilam edam olunsun, həm də onun yanında rüşvət asılsın. Ona demişdilər ki, niyə belə eləmsən? Şah İsmayıl demişdi ki, qoy xalq bilsin ki, bizdə yalnız rüşvətxor yox, həm də rüşvətin özü edam olunur. Bugün Azərbaycanda korrupsiyanın özünə qarşı mübarizə getməyənə qədər korrupsiyaya qarşı mübarizə ilə heç bir şey nail olmaz. Çünki biri gedəcək, o birisi gələcək. Mən Səhiyyə Nazirlərinin dəyişilməsini və yaxud da İqtisadiyyat Nazirlərinin dəyişilməsini nümunə kimi deyə bilərəm. Biri getdi, o birisi ondan da betər. Fərəd Əliyev getdi, Heydər Babayev gəldi, Heydər Babayev ondan da betər işlər gördü. Hörmətli seçicilər, korrupsiyaya qarşı mübarizənin yeganə düzgün yolundan ibarətdir ki, milli sərvət hər bir vətəndaşın özünə verilməlidir. Dövlət büdcəsinə gəlməməlidir. Çünki dövlət büdcəsinin ətrafında çoxlu oğrular, korrupsiyonlar yığışırlar. Çünki büdcə orada olanda onu mənimsəyirlər. Ona görə də biz belə hesab edirik ki, ailə büdcəsi, bazar iqtisadiyyatının ailə büdcə siyasətinə keçməliyik. Bu nə deməkdir? Ümumiyyətlə, Sovet hökumətində ailə büdcəsi, indi Azərbaycanda da belədir ki, iki mənbədən formalaşır, əmək haqqından və şəxsi təsərrüfatdan gələn gəlirlərdən. Amma bazar iqtisadiyyatında ailə büdcəsinin ən azı 10 mənbəyi var, ailə büdcəsində gələn gəlirlərin. Mən belə hesab edirəm ki, neftdən gələn gəlirlərin 20% dövlət xəzinəsinə sərf olunmalıdır. Yerdə qalan 80% birbaşa hər bir ailənin
bərabər əsasında büdcəsinə götürülməlidir. Hər kəs o pulu özü bildiyi kimi istifadə eləsin. İkinci məsələ, real əmək haqqının nominal əmək haqqı arasındakı fərqin aradan qaldırılmasıdır. Hansı ki, bu da bizdə əmək haqqı sistemi, Sovet əmək haqqı sistemidir. Amma faktiki olaraq bazar iqtisadiyyatı var, tənzimlənməyən bazar var və bazarda qiymətlərin tənzimlənməməsinə görə dövlət büdcəsinə gedən sosial xəstələr üçün nəzərə tutulan əmlakın, vəsaitin astronomik çərçivədə korrupsiyanın yeminə çevrilir. Çox təəssüf ki, vaxtımız azdır. Bu məsələləri biz gələn görüşlərimizə sizə... Sərdar Məmmədov, sizin təşviqatın üçün ayrılmış ödəniş zəfir vaxtı bitdi. İndi isə sırada namizədliyi Azərbaycan Sosial Demokrat Partiyası tərəfindən irəli sürülmüş Araz Əlizadə. Buyurun, Araz bəy. Deməli, əziz bacılar və qardaşlar, bu bizim emblemidir. Keçən dəfə danışmışdım, göstərməmişdilər. Mən bugün səhsizdən danışmaq istəyirəm. Çünki savadsız xalqın gələcəyi ola bilməz. Biz səhvçilər olsun, böyük sürətlə savadsızlaşırıq. Mənim fikrimcə təhsil, zəncirvari, körpələr evindən magistraturaya qədər vahid bir sistem üzrə getməlidir. Hörmət elədiyim Sərdar bəy, Qüdrət bəydən fərqli olaraq, mən düşünürəm ki, təhsil sistemi dövlətin olmalıdır. Və dövlət analiz edib görməlidir ki, işçi bazarı 10 ildən, 15 ildən sonra nə qədər hansı ixtisas üzrə mütəxəssis istəyəcək, tələb olunacaq və təxminən o qədər də hazırlamalıdır. Bəli, özəl ali məktəblər, məktəblər, uşaq bağçaları, körpələr evi olmalıdır. Lakin oradakı tədrisin səviyyəsi və tədrisin şəraiti dövlətinkindən qat-qat artıq olmalıdır. Onda onun mənası olar. İndi baxın, görün bizdə nə qədər özəl ali məktəblər var, nə qədər də savadsız mütəxəssislər hazırlayırlar. Və onların da əksəriyyəti gedir ya bazarda kartof satır, ya meyvə satır, ya gedir Rusiyaya iştahlayıcı və s. həmin ixtisasdan istifadə etmirlər. O diploma ona görə lazım olur, o təhsil sistemi ona görədir ki, orduya getməsinlər. Orduya getməməyəcəksə, onun da yolu var. Müqaviləli ordu yaranmalıdır. Ora təhsilini başa vurandan sonra kişilər getməlidirlər. Onların ən yüksək maaşları olmalıdır və onlar heç kəsin, nə general, nə bir şey, onları alçalda bilməsin. Əmək müqaviləsi var, onun əsasında işləyəcəklər. Və bu müqaviləni də dövlətlə bağlayırlar, nazirlə yox. Hələlik bu qədər, çox sağ olun. Araz Əlizadə, sizin 3 dəqiqə 25 saniyə vaxtınız qalır. İndi isə sırada namizədliyi Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyası tərəfindən irəli sürülmüş Qüdrət Həsənquliyev. Buyurun. Cəbir müəllimdən fərqli olaraq mənim haqqımda deyilən fikrimə münasibət bildirməliyəm. Harda görsənib ki, bir alimin yazdığı əsər ona qarşı kompromat olsun. Mən sadəcə olaraq Cəmil müəllim o kitabını verdi, bildi ki, bugün mən ona sual ünvanlaya bilərəm ki, o kitab haqqında mənim kifayət qədər məlumatım var. Cəmil müəllim Əliyevlər ailəsini korrupsiyada ittiham edir, amma fikir verin, kitabların birinə həmin bu Xarici İşlər Naziri Elmar Məmmədyarov şərh yazır. İkincisi, həmin bu mənə təqdim elədiyi kitab. Bunun birisi redaktoru Hafiz Paşayevdir, həmin Əliyevlər ailəsinin üzvü. Özdə bu kitab Cəmil müəllim dediyi kimi 2009-cu ildən sonra yox, 2013-cü ildə çap olunub, yəni bu il çap olunub, hər kəs istəsə buradan götürüb baxa bilər. Və Cəmil müəllim o vaxt dedi ki, güya Kajeni məsələsi olub, Əliyevlərin bu məsələyə aidiyyatı var. Amma Kajeni məsələsi 2009-cu ilə qədər artıq ortada olan bir məsələdir. Cəmil müəllim mövqeyində 180 dərəcədə dəyişiklik eləyib, mən sizə aidi bir demək istəyirəm. Azərbaycan Xalq Cümhuriyyətinin xarici siyasəti 1918-20-ci illər. Bunun Heydər Əliyevə nə aidiyyatı var, bunun İlham Əliyevə nə aidiyyatı var? Bu kitabında Əliyevlər, İlham Əliyev haqqında, Heydər Əliyev haqqında təriflər deyib. Qüdrət Həsənquliyev, sizin təşviqatınız üçün ayrılmış ödəniş zəfir vaxtı bitdi. Xatırladıram ki, püskürtməyə görə sırada 10-cu namizəd vaxtından istifadə edib və studiyamızda tərk edib. İndi isə növbə prezidentliyə qeyd alınmış namizəd İlham Əliyevin səlahiyyətli nümayəndəsi Siyavuş Novruzovundur. Buyurun. Aziz seçicilər, yəqin ki, təhsil işçiləri burada məni eşidir ki, dəfələrlə gözlərinin şahidi olublar ki, Təhsil Nazirliyinin kollegiya iclaslarında Cəmil Həsənli Azərbaycandakı məktəblərə görə, Azərbaycandakı təhsil sisteminə görə Azərbaycan prezidentinə öz xüsusi təşəkkürümü bildiribdir və onların da mən stenoqramlarını təqdim eləyəcəm Cəmil Həsənliyə. Özdə çox uzaq bir tarixdə deyil, bu yaxın tarixdə olan bir məsələdir. Və digər burada korrupsiya ilə bağlı fikir söylənildi. Mən ona qayıtmaq istəyirəm, korrupsiyaya qarşı Azərbaycanda çox ciddi mübarizə gedir. Amma təəssüf olsun ki,
hansı kimisə korrupsiyada cəzalandırılanda Azərbaycan müxalifətinin bir hissəsi sinəsini verir qabağa, olur həmin korrupsiyonerin müdafiəçisi. Və yaxud da hüquq müdafiəçiləri sıraya düzülürlər. Hansısa bir müəllimin, həkimin hüququnu heç o cür müdafiə etmirlər, nəinki o korrupsiyonerin, çünki o korrupsiyadan onlar da bəhrələnirlər. Ona görə də biz görürük ki, bugün korrupsiyoner Əli İnsanov, deməli, həbsxanadan dəstəkləməyi haqqında, Cəmil Əzənliyə dəstəkləməyi haqqında bəyanat yayıbdır, bəyanat gündür. Yəni, bunlar əlbir olan adamlardır, bir yerdə bu cür olan adamlardır. Məhz Azərbaycan hökuməti bu korrupsiyaya qarşı mübarizə aparır və hətta mən müxalifətin xaricdən aldığı maliyələri demirəm. Budur, Cəmil Əsənlini ayın 3-də Avropaya dəvət ediblər, Avropa parlamentinə dəvət ediblər. Dəvət edilən şəxs Hollandiyadandır, deməli, bir ayağı müsavatın qərargahındadır, bir ayağı Dağlıq Qarabağda bu adamın. Və Azərbaycan xəritəsini verəndə Naxçıvan Muxtar Respublikasının ümumiyyətlə apardığı Cəmil Əsənlinin iştirak elədiyi iclaslarda göstərmir bu adam. Həminki bir adam Cəmil Əsənlini prezident dinləmələri adı altında ayın 3-də Avropa parlamentinə dəvətdir. Budur bunların istiqamədir. Bunlar oradan öyrədilib göndərilən adamlardır. Bunlar xalqın, Azərbaycan cəmiyyətinin maraqlarını əks elətdirmirlər. Vaxtı ilə demirlər ki, İsa Qəmbəri 9 ölkə ilə razılaşdırmışıq. Bunlar elə bilirlər ki, başqa-başqa ölkələr prezident seçir, Azərbaycan xalqısı seçir, Azərbaycan seçici seçir və biz üzümüzü sizə tutub, bizim namizədə səs verməyə çağırırıq. Sağ olun. Siyavuş Novruzov, sizin üçün ayrılmış ödəniş təşviqat vaxtı bitdi və tamaşaçıların nəzərə çatırım ki, artıq namizədlərdən əksəriyyəti onlar üçün ayrılmış ödəniş təşviqat vaxtından istifadə edib. Büşkətmə ardıcılığına görə isə söz verilir prezidentliyə qeyd almış namizəd İlyas İsmailovun vəkili Mayıs Güləliyevə. Buyurun. Hörmətli seçicilər, yenə qeyd edirəm ki, Azərbaycan cəmiyyətində olan bu problemləri həll eləmək hər şeydən əvvəl hüquqi dövlətin yaradılmasını tələb edir. Elə bir dövlətin ki, yuxarıdan aşağı, aşağıdan yuxarı bütün hakimiyyət orqanları bir-birinə hesabatlı olsunlar və bütün hakimiyyət orqanları xalqın qarşısında hesabatlı olsunlar. Ona görə, əlbəttə, yeraltı, yerüstü sərvəti mənimsəyən transmilli korporasiyaların, beynəlxalq maliyyə institutlarının, ABŞ-ın, Amerika Birləşmiş Ştatlarının müxtəlif institutlarının Azərbaycanda öz maraqlarını yuxa çıxarmaq üçün və yaxud təsirlərini minimuma indirmək üçün nə qədər mümkünsə cəmiyyətdə səfərbərlik olmalıdır. Bu səfərbərliyi həyata keçirmək üçün isə dövlət modeli kimi əlbəttə ən yaxşı model parlament respublikasından bərpa olunmasıdır. Nə qədər mümkünsə bütün hakimiyyət orqanlarının yerlərdə, xüsusilə yerlərdə icra hakimiyyət orqanlarının seçkili olmasını təmin etmək lazımdır. Nə qədər mümkünsə bir-birini təkrar eləyən hakimiyyət orqanlarının, bələdiyyə və icra hakimiyyətlərinin bir orqanda birləşməsinə çox böyük ehtiyac var. Mümkün olduğu dərəcədə səhiyyə, təhsil sistemi və digər sahələrdə çalışanların da seçkililiyini təmin etmək lazımdır. Yəni, seçkili orqanlar məhz cəmiyyət qarşısında hesabatlı olurlar. Məhz seçkili orqanların vasitəsilə mümkündür ki, xalqın hakimiyyəti bərpa olunsun. Məhz seçkili orqanlar vasitəsilə təmin etmək olar ki, haqqın, ədalətin bərpası təmin olunsun və qanunun aliliyi, qanunun hakimiyyəti bərpa olunsun. Ona görə də nə qədər mümkünsə xarici qüvvələrin Azərbaycandakı təsirini azaltmaq və bunun vasitəsilə xalqın hakimiyyətini bərpa etməyə çalışmaq lazımdır. Başa düşmək lazımdır ki, bu problemlərin hamısının ən əsas səbəbi xarici qüvvələrin Azərbaycandakı nüfuzudur. Mayıs Güləliyev, sizin təşviqatınız üçün ayrılmış ödəniş bir vaxtda bitdi və prezidentliyə namizəd Hafiz Hacıyev, sizin cəmi 16 saniyə vaxtınız var. Hörmətli xalqım, siz gördünüz ki, burada bizim ermənilərin, Moskvada, digər dünyada yığışan insanların buradakı namizədi Cəmil Həsənli Hafiz Hacıyevin belə deyək, argumentlərini cavab verməkdən boyun qaçırdı, durdu qaçırdı. Belələrinə yox deyin, rədd edin. Hafiz Hacıyevin təşviqatı üçün ayrılmış ödəniş zəfir vaxtı da bitdi və qeydə almış prezidentliyə namizəd Araz Əlizadə. Buyurun. Əziz bacılar və qardaşlar, mən dedim, bugün bizim təhsilimizin vəziyyəti bərbaddır. Bizim nisbətən cavan, kreativ bir təzə təhsil nazirimiz var, yeni təhsil nazirimiz var. İçəyə şəhərdə o müəyyən bir qayda qanun yaratdı. Ümid edək ki, təhsil nazirliyində də o bu qayda qanunu yarada biləcək. Bilirsinizmi, oliqarxizm çox dəhşətli bir şeydir. Latin Amerikası 100 illərlə oliqarxların əlində oyuncaq olduğuna görə,
İndi Latin Amerikası ayağa kalkır. Bizde de oligarklar var. Bu oligarklar bir çoxu memurlardır. Bəzilərisi memurların övladlarıdır. Onların qohumlarıdır. O oligarklar prezidentə xəyanət edirlər. Vətənə xəyanət edirlər. Onların çoxu həmin bu Milli Şuraya da maddi yardım göstərirlər. Bu azmış kimi. Hələ deyir, Məşədə Çakkalazlı biri de o yandan geldi. Rusiyada da oligarklar qalxıb ayağa. Milli Şuranı maliyyələşdirirlər ki, Azərbaycanca çaxnaşma düşsün. Azərbaycan müstəqil xarici siyaset yürüdə bilməsin. Azərbaycan öz sosial problemlerini həll edə bilməsin. Və nəhayət onlar gəlib Azərbaycanda at oynatsınlar. Necə ki bir vaxtla Yelçinin vaxtında Rusiyada at oynadırdılar. Simi Bankirşinə var idi. 7 bankın rəhbərləri birləşmişdilər və Yelçini idarə edirdilər. Yelçinə diktə edirdilər. Putin gəldi onların boğazını üzdü. Demirəm ki, Rusiyada demokrasiyadır. Demirəm ki, oligarxiyaya son qoyulub. Lakin indi artıq bilinir ki, evin xozeyni kimdir? O vaxtları onlar xozeyin kimi idarə edirdilər Yelçini. Mən istəməzdim ki, Azərbaycanda belə bir şey olsun. Mən istəməzdim ki, Azərbaycanda hakimiyyətə elə qüvvələr gəlsin ki, həm Azərbaycan, həm də xarici oligarxların əlində oyuncağa çevrilsinlər, marionetka olsunlar və Azərbaycan xaricdən idarə edilsin. Deyirlər ki, tarazlaşdırılmış siyasət lazım deyil. Kiminsə qoltuğun altına sığınmalıyıq. Xeyr, biz heç kəsin qoltuğun altına sığınmamalıyıq. Mən müxalifət nümayəndəsiyəm. Mən daxili siyasətdən narazıyam. Lakin prezidentin rəhbərliyi etdiyi, bilirsiniz ki, Xarici İşlər Naziri müəyyən etmir xarici siyasəti. Xarici siyasət prezidentin idarə edir, təyin edir və həyata keçirir. Xarici siyasətdən razıyam, çünki Azərbaycan özünə böyük qardaş axtarmır. Bizdə bir müddət Rusiya oldu böyük qardaş, bir müddət Türkiyəni saydılar böyük qardaş. Bilirsiniz, bizə bərabər hüquqlu dostlar lazımdır. Məsələn, bu yaxud dedilər ki, xanım Clinton gəlib zəng etdikdə ki, prezidentə ki, dur gəl sözüm var. Ancaq qürurlu insan deyə bilərdi ki, sözüm var, dur gəl bura. Və yaxud Amir Ağevdə olanda prezidentimiz ondan nə tələb eləmişdi? Azərbaycan ərazisini versin ki, buradan İrana qarşı zərbə vurulsun, məqən hərəkətlər olsun və s. O dedi, kimin davəti var, özləri etsinlər. İranda bizim dost, qardaş xalqımızdır və biz heç vaxt imkan vermək ki, Azərbaycan ərazisindən qonşularımıza qarşı nəsə bir təxribat olsun. Azərbaycan özünə qıymadığını qonşularına qıymır. Lakin bəzi qonşularımız var ki, onlar Azərbaycana dost münasibət göstərmirlər və təcavüzlər Ermənistana yardım edirlər, onun arxasında dururlar və mən sizə bir söz deyim. Əgər mən prezident olsam, və onda da tarazlaşdırılmış xarici siyasət yürüləcək. Lakin sosial dövlət olacaq və sosial təminat olacaq. Araz Əlizadə, sizinlə təşviqatınız üçün ayrılmış efir vaxtı bitdi. Hörmətli tamaşaçılar, xatırladıram ki, 9 oktyabr 2013-cü ildə keçiriləcək prezident seçkilərində qeydə alınmış namizədlərin təşviqatı üçün ödənişsiz efir vaxtında dəyirmi masanı izlədiniz.